Dövlət başçısı elə həmin Serj Sarkisyanın yadına saldı ki, o hansı oğurluq işləri ilə məşğul olub və necə hərbi cinayətlər törədib. İndi isə bütün günahı Paşinyanın üzərinə atmağa çalışır. Elə bu həftə Paşinyanın da hədəfində Ermənistanın keçmiş rəhbərləri var idi. Onları 30 ildə heç bir iş görməməkdə ittiham edən Paşinyan Azərbaycanla bağlı müsbət mesajlar da verdi. Həftənin ən yadda qalan hadisələrindən biri isə Azərbaycan və Ermənistanın öz hava məkanlarını bir-birinə açması oldu. Həm bu hadisə, həm də Paşinyandan gələn müsbət siqnallardan sonra növbəti addım Zəngəzur dəhlizinin açılması ola bilərmi? Bütün bu məqamlara əməkdaşımız Nərmin Nurəddin qızının süjetində aydınlıq gətiriləcək. Və bugün mən buradayam, Ali Başkomandan kimi, keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin ərazisindəyam. Serjikin kişiliyi çatırsa, gəlsin bura. O kişilikdən danışır. Qafqazda kişilikdən danışır. Birincisi, Qafqaza bunun millətinin heç bir aidiyyəti yoxdur. Bunlar gəlmədilər, hardan gəliblər, hamı yaxşı bilir. İkincisi, kişilikdən danışırsa, gəl kişi kimi bura. Mən burada da dayanmışam. Sənin o Madagiz adlandırdığın su qovuşanda dayanmışam. Kişiliyin varsa gəl bura. Yoxsa orada oturub İrəvanda banlamaqla qəhrəman düzəldə bilməz özündən. Və demişəm bir dəfə, o dəmir dümürləri ki, elə sinəsində gəzdirir, onları atsın zibil yeşiyinə. Onların bir qəpik də qiyməti yoxdur. Və ona ən yaxşı cəzanı da erməni xalqı verib. 2018-ci ildə bir təpi ilə bunu vəzifədən qovub. Xidmətləri ilə qürrələnən Serjikə erməni xalqının verdiyi dırnaqarası mükafat idi əslində bu. Hakimiyyətini əbədi zənn edən Serjik rəzil və rüsvay halda kürsüsündən rədd edildi. İndi onun vəziyyəti başa düşüləndi. Müqəddəs hesab etdiyi hakimiyyətin qapları üzünə bir dəfəlik bağlanıb. Havadarları onu yarı yolda qoyub. Bundan qəzəblənən Serjik də köhnə xidmətlərini erməni xalqına xatırlatmaq istəyinə düşüb. O xidmətləri ki, onu məğlubiyyətə uğratdı. Bu müharibənin uduzan tərəfi məhz Serjik Sarkisyan və onun kimiləridir. İndi o məqlubiyyəti Paşinyanın üstünə atmaq istəyir. Güya Paşinyan günahkardır. Paşinyan cəmi 2018-ci ildə hakimiyyətə gəlib. 2 il ərzində ordu yarada bilərdi. Yaxud da ki, möhkəm dırnaqarası güclü ordunu dağıda bilərdi. Bu ordunu yaradan Serjikdir. Serjik müdafiə naziri olub Ermənistanda, Serjik baş naziri olub Ermənistanda, prezident administrasiyasının rəhbəri olub, təhlükəsizlik nazirliyinin rəhbəri olub, prezident olub 10 il ərzində və bu ordunu yaradan Serjik deyir kimdir? Və bu ordunu məhv etməklə biz Serjikin və onun kimiləri olan ünsürləri məhv etdik. Ağrı acılı uzun illər davam edən müraqişə bitdi. İndi müqəssirlər gizləndikləri dəliklərdən çıxarılıb xalq qarşısında cəzalandırılmalıdır. O cümlədən 1-ci Qarabağ müharibəsində dinc insanları işgəncəyə, ölümə məhkum edən Serjik Sarkisyan. Onun məqsədi erməni xalqına gün ağlamaq yox, münaqişəyə cəlb etmək, xalqının sərvətini talamaq idi. Elə də etdi, hakimiyyətə də gəldi, özü də xəyanətlə və satqınlıqla. Prezident İlham Əliyev işğaldan azad olunan su qovşana səfərində Sarkisyan barədə açıqlamalardan sonra ona dair sənədlər sürətlə yayıldı. Sosial şəbəkələrdə Serjikin komsomol biletinin fotosu paylaşıldı. Bu sənəd Sarkisyana 1982-ci ildə verilib. Biletdə 1954-cü il təvəllüdlü Sarkisyanın adı Serjik göstərilir. Atasının adı qrafası isə boş buraxılıb. Serjikin cinayətkar əməllərinə, xəyanətlərinə erməni xalqı da yaxşı bələddir. Hətta erməni xalqı hazır ki, başnazir Nikol Paşinyanı müharibədə ağır məqlubiyyətlə rəğmən seçkilərdə növbəti dəfə qalib etdi. Çünki artıq Serjikin maskası üzündən düşmüşdü. Ermənilər artıq ona güvənmir və inanmır. Biz gördük ki, faktiki müharibə dövründə olan hakimiyyət dəfələrlə çox səs topladı. Ona görə mən fikirləşirəm ki, münasibət olduqca mənfidir cəmiyyətlə. Sadəcə olaraq bu mənfi münasibət onun qeyd etdiyim kimi cinayətkar olaraq cəzalandırılması ilə yekunlaşacaq, yekunlaşmayacaq, yekunlaşa bilərmi? Bax, burada məsələ də təəssüf ki, açıq qalır. Bizim mövqə ondan ibarətdir ki, bəli, yekunlaşmalıdır, o cəzasını almalıdır.
Paşinyan da çıxışlarında Ermənistanın bugünkü acınacaqlı vəziyyətinin günahını keçmiş, daha dəqiq Sarkisyan hakimiyyətində görür. Hətta bu həftə bir-bir Sarkisyan hakimiyyətinin səhvlərini açıqladı. Ermənistanın hazırki ağır durumunun bu səhvlərdən başladığını dedi. Müharibədən yayınmaq üçün Azərbaycan torpaqlarını geri qaytarmalı olduqlarını da etiraf etdi. Bugün çoxları müharibəyə yol verməməkdən danışır. Anlamaq lazımdır ki, müharibəyə yol verməməyin yeganə şərti ərazilərin qaytarılması olub. Odur ki, müharibəyə yol verməmək üçün biz əraziləri qaytarmalıydıq. Ən azı 5 rayonu. O biri 2 rayon məsələsi başqadır. Əslində isə gərək qeyd şərtsiz 7 rayonu qaytaraydıq. Bununla həm Paşinyan yeni reallığı obyektiv əsaslarda dərk etdiyini nümayiş etdirməyə çalışır. Eyni zamanda həm də ondan əvvəl də hakimiyyətdə olan və müharibəni başladan, 30 il davam etdirən, eyni zamanda heç bir uğur əldə etməyən erməni siyasətçilərinə bir növ tarix dərsi vermiş olur. Bunu göstərir ki, 30 illik dövrdə erməni işğalçılıq siyasəti tamamilə səhv olubdur. Ermənilər bunu etiraf edirlər, ancaq bir məsələ var. Onlar bunu o vaxt etiraf edirlər ki, Azərbaycan qələbəni əldə etdikdən sonra. Artıq Ermənistanda Azərbaycanla münasibətlərin yaxşılaşdırılması istiqamətində qığılcımlar hiss olunur. Elə bu həftə qarşılıqlı olaraq hava məkanı açıldı. Azərbaycan Hava Yolları aviyaşirkəti oktyabrın 6-sından etibarən Bakı-Naxçıvan-Bakı marşrutu üzrə daxili reysi yerinə yetirərkən Ermənistan ərazisi üzərində hava məkanından istifadə etməyə başladı. Növbəti addım kimi isə digər nəqliyyat kommunikasiya xətlərinin, o cümlədən Zəngəzur dəhlizinin bərpası gözlənilir. Region, yəni altılıq platforması, təklif olunan platformada platform ölkələrinin ümumi daxili məhsul həcmi 3 trilyon dollardan artıqdır. O baxımdan kommunikasiyanın bərpa edilməsi böyük yerimliyə düşən iki ölkənin, Rusiya və Türkiyənin və eyni zamanda digər ölkələrin həmin kommunikasiyalardan daha yaxından istifadə etməsini imkan verəcək. Bu da bir tərəfdən region üzərindən daşınan yüklərin həcmini artıracaq, digər tərəfdən regiona, Cənubi Qafqaza daha çox sərmayənin cəlb edilməsini imkan verəcək. Azərbaycan tərəfi dövlət başçısı dəfələrlə bölgədə sülhün vacibliyi, qonşu dövlətlərlə əlaqələrin qurulması və kommunikasiyaların bərpasını qeyd etməklə Ermənistana sülh mesajı verib. Təəssüf ki, Ermənistanda revanşist qüvvələr buna indiyə qədər imkan verməyib. Lakin artıq ermənilər də anlayır ki, xoşbəxt gələcəkləri üçün öz taleyilərini özləri müəyyən etməlidirlər.